Salam, vaxtınız xeyir olsun. Reyaldan intervyu vaxtında sizinləmənəm Kamil Eldaroğlu. Reyal intervyuda bu dəfə biz Qarabağa böyük qaydışı müzakirə eləyəcəyik. Qonağımızsa Millət vəkili Bəxtiyar Əliyevdir. Bəxtiyar mə'əm, hər vaxtınız xeyir olsun. Hoş gördük. Axşamınız xeyir olsun. Bəxtiyar mə'əm, 30 ildən sonra nəhayət ki, biz Qarabağa böyük qaydışı müzakirə eləyə bilərik. Təbii ki, ilk olaraq isərdim, bununla bağlı bizə öz təsüratlarınızı bildirəsiz. Qarabağa böyük qaydış üçün nə etməliyik? Əlbəttə bu bizim üçün çox sevindirici bir hadisədir. Uzun illərdir də xalqımız bunu gözləyirdi. Və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev hər dəfə öz çıxışlarında qeyd edirdi ki, bizim bir nömrəli problemimiz Qarabağ problemidir. Biz bu istiqamətdə işlərimizi aparırıq və bütün cəbhələrdə Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi üçün işlər görülür. Və nəhayət ki, artıq bu hadisə baş verdi. Müzəffər Hali başkomandanın rəhbərliyi ilə şanlı Azərbaycan ordusu, qəhrəman Azərbaycan əskər və zabitləri bizim torpaqlarımızı düşmən taptağından tam azad etdi. Azərbaycanın ərazi bütövlüyü təmin edildi. Buna gedən yol çox uzun idi və bilirsiniz ki, ayrı-ayrı vaxtlarda da həm diplomatiya sahəsində, həm iqtisadi məsələlərin həllində, həm diplomatiyada Azərbaycan çox uğurlu addımlar atırdı. Və bu uğurlu addımların biri də 2016-cı ilin aprel döyüşləri idi. Yəni üçün mən bu döyüşləri xatırladıram, çünki həmin Böv zamanda ilk başlanışı. Bəli. O böyük qayıdışın da elə ilk başlanışı idi, çünki cücük mərcanlara qayıdış məhz həmin döyüşlərin nəticəsində mümkün oldu və çıxışların birində elə bu döyüşlər gedən zaman cənab prezident qeyd etmişdi ki, 2016-cı ildə biz artıq torpaqlarımızı qaytarmalı idik. Bizə təklif etdilər ki, döyüşləri dayandırın və biz torpaqları azad edəcəyik, işğalçı qoşunlar burdan çıxacaqdır. Təəssüf ki, bu belə olmadı və ona görə də Azərbaycan bu dəfə öz siyasətini axıra qədər həm diplomatiya sahəsində, həm hərbi sahəsində davam etdirdi və zəfər qazıldı. Və bu günlərdə cənab prezidentin Füzuliyə və oradan da Şuraya səfərində öz çıxışında o bəyan etdi ki, artıq biz böyük qaydaşa başlayırıq. Baxmayaraq ki, bunun əsası yəni, Cocuk Mərcanlıda yeni bir qəsəbənin tikintisi ilə və Gövhər Ağah məscidinin oxşardının elə məsc Cocuk Mərcanlıda tikilməsi ilə başladı. Və qeyd etdi ki, necə ki 44 gün ərzində şanlı Azərbaycan ordusu, əskər və zabitlərimiz öz canı qanı bahasına bu torpaqları azad etdi və belə bir qısa müddətdə isə biz Qarabağımızı yenidən daha gözəl, daha yaraşlı quracağıq və tikəcəyik. Məs Füzulidə yeni beynalaxaq aeroportun təməlinin qoyulmasında özün iştirak etdi etməsi və bu aeroportun əhəmiyyətindən danışarkən cənab prezident qeyd etdi ki, bu aeroport bu il istifadəyə veriləcəkdi və bütün dünyadan turistlər, yəni artıq bu o deməkdir ki, insanlarımız artıq qayıtmış olacaq bir yerlərə. Bu ərazilərin böyük hissəsi bərp ediləcəkdi. İlk növbədə isə Şuşa, qədim tarixi bizim şəhərimiz Və beləliklə də böyük qayıdışın artıq başlanışı qoyulubdur. Baxmayaraq ki, 2 ay müddət keçibdi döyüşlərin dayanmasından, amma bu müddət ərzində də və çox güman ki, artıq görülən işlərin həcmi onu göstərir ki, elə döyüşlər gedən zaman prezident öz tapşırıqlarını vermişdi. Həmin ərazilərin bərpası üçün layihələr üzərində işlər gedirdi. Və əgər bu belə olmasi, belə qısa müddətdə çətin releyefə malik ərazilərdə yolların şəkilməsi, şəhər və kəndlərin bərpa edilməsi, elektrik enerjisi ilə onların təmin edilməsi ilə bağlı əvvəllər mövcud olmuş elektrik stansiyalarının yenidən qurulması istiqamətində bu cür böyük nəhəng işlər başlana bilər. Hesab edirəm ki, bu illəri biz çox böyük məmnunluqla həmin doğma yerlərimizə qayıdacağıq. Orada gözəl yollar olacaq. Bunun üçün ikinövədə bilərik ki, minalardan təmizlənmə işi həyata keçirilməlidir. Təbii infrastruktur qurulmalıdır və hər şey planlı şəkildə olacaqdır. Vətəman, ümumilikdə Qarabağa böyük qayıdış deyəndə, az oldu siz maraqlı bir məqamlara toxunduz. Xüsusilə də Müzaffər Ali başkomandanın Şuşa səfəri ilə bağlı və mən belə deyərdim ki, Qarabağa böyük qayıdışın ilk təntənəsi orda Azərbaycan mədəniyyətinin qayıtması oldu. Natavanın bülbülün, məsəl üçün, orada o Qarabağ müharibə, birinci Qarabağ müharibəsindən hansı ki, artıq 30 ildir bizdə qalmışdı o e, büstlər, heykəllər və onlar e, geri qayıtdı, qayıtdığı artıq Azərbaycan mədəniyyətinin Qarabağda formalaşmasından xəbər verirdi. Qarabağa qayıtmasından xəbər verirdi. Amma əsas məqamlardan biri də insanların ora böyük qayıdışı idi. Və elə siz özünüz də Ağdamın İcra e, Millət Vəkilisiniz, eyni zamanda e, təbii ki, yəqin ki, müharibədən sonrakı dövrdə də o insanlarla ünsiyyətdə olursunuz, eyni zamanda onların qayıdışla bağlı hansı məsələlərlə maraqlanırsınız? İnsanlar, xüsusilə də həmin sakinlər qayıtmaq üçün hansı müraciətlər edirlər? Bilirsiniz, mən tamamilə çox doğru qeyd etdiniz bu məsələləri. Mən biraz keçmişə qayıdaraq bir məsələni Aynen. qeyd etmək istəyirəm ki, Əla 2001-ci ilin yazında ə, Avropa Şurasının miqrasiya, qaşğınlar və demoqrafiya üzrə komitəsinin Bakıda elə məhz ə, cənab prezidentin təşəbbüsü ilə o vaxt o nümayəndə heyətin rəhbəri idi. Bakıda onun iclası keçirilirdi. Və bu iclasdan sonra ə, ulu öndər tövsiyə etdi ki, komitə üzvləri Yəni orada artıq Avropanın Avropa Şurası üzv olan ölkələrin bütün parlamentar eləri iştirak edirdilər. Məcburi köçkünlər yaşayan qəsəbələrə getsinlər, yerdə onların vəziyyəti də tanış olsunlar. Bir qrup Bərdiyə getdik və orada bilirsiniz ki, məcburi köçkünlərimiz çox ağır vəziyyətdə yaşayırdılar hələ, vaqonlarda, çadır şəhərciklərində. İngiltərədə olan bir lord çox maraqlı bir sual verdi ki, mən yol boyu müşahidə etdim ki, yolların kənarlarında qəbrlər var, amma bu böyük qəbirləstanlıqlar deyil. Bu nə ilə bağlıdır? Ağdamlı, orada məcburi köçkünlər var idi. Eyni zamanda Laçından, Kəlbəcərdən. Onların cavabı belə oldu ki, bax bu gördüyünüz dağların ətəkləri, bunlar hamısı bizim doğma vətənimizdir. Biz oradan məcburi köçkün düşmüşük. Ermənistan oranı işğal edib. Bu qəbrlər isə bizim əzizlərimizin, yaxınlarımızın qəbrləri dəullar vəsiyyət edirdilər ki, bizi uzaqda dəfn etməyin. Bizi yol üstündə dədət eləyin, dəfn edin və təcili ilə biz öz dədə-baba torxmamıza qayıdacaq. Bizi öz dədə-baba qəbr istxanlıqlarımıza dəfn edəcəksiniz. Bu ona çox böyük təsir göstərmişdi və geriyə qayıdanda artıq Strasburqda o bu barədə danışdı və bu əlbəttə bizim işimizə də çox yaradı və 2002-ci ildə aşpa qatnama qəbul etdik ki, məcburi köçkünlər geri qaytarılmalıdır və işğal edilmiş ərazilərdə qətiyyən məskunlaşdırma həyata keçirilə bilməz. Bunu Ermənistan öhdəliyi kimi qoyulubdu. Amma çox təəssüflər olsun ki, bunlar belə olmadı. İkinci bir <coughs> məqam isə ondan ibarətdir ki, eee İlham Əliyev birinci dəfə prezident seçiləndə 2003-cü ildə O demiş ki, mənim prezidentlik dövrümdə bir dənə də olsun çadır şəhərciyi və qon qalmayacaq. İnsanlarımız yaxşı evlərə köçürüləcəklər, amma bunlar müvəqqəti olacaq. Ən gözəl evləri biz işğaldan azad edilmiş ərazilərimizdə, kəndlərimizdə, şəhərlərimizdə, qəsəbələrimizdə tikəcəyik. Və bu çox geniş bir quruculuq işləri başlandı və bilirsiniz ki, bu gün 100-dən artıq böyük məcburiyyət köçkünləri üçün şəhərciklər, fərdi evlər, qəsəbələr tikilibdi və Ağdam rayonun işğal altında olmayan təxminən 27% olan ərazisində işğal zamanı orada təxminən 25 min bizim ağdamlı yaşayırdı. Amma ağdamların istəyi ilə ağdamın işğal olunmamış ərazisində 18 yeni qəsəbə tikildi və ağdamlılar həmin qəsəbələrə qayıtdılar. Bu gün orada artıq 95 min ağdamlı yaşayır. Bu faktın özü onu deyir ki, bütün bizim məcburi köçkünlərimiz öz dedə baba torpaqlarına qayıtmaq arzusu ilə həmişə yaşayıblar və bu gündə də o arzu ilə istəy ilə yaşayırlar. Onların hər birinin istəyi həmin yerlərə qayıtmaq, özləri qollarına şırmalıb o torpaqlara yenidən can vermək, gözəl bağlar salmaq, yollar salmaq, evlər tikmək, gözəl məktəblər, mədəniyyət sarayları tikmək və bütün dünyaya göstərmək ki, <coughs> vəşi Ermənistan Bu yerləri necə dağıdıbdı? Sağ-salamat qalmış kəndləri, şəhərləri, mədəniyyət abidələrini, bütün qəbirstanlıqları dağıdıb oğlar. Əsl varvarlar onlardır. Onlar faşistlərdən də betər əməllər törədiblər. Amma Azərbaycan nə edir? Azərbaycan bu gün quruculuq işləri ilə məşğuldur və bölgüyə yalnız sülh, tərəqqi gətirir və hesab edirəm ki, bu günləri dövlətin həyata keçirdiyi bu siyasət çox böyük uğurla nəticələnəcəkdir və bizim azad olunmuş ərazilərimiz Azərbaycanın ən gözəl inkişaf etmiş bölgələrindən birinə çevriləcəkdir və eyni zamanda Azərbaycan iqtisadiyyatının daha da böyüməsinə öz töhfəsini də verəcəkdir. E, ümumilikdə e, digər bir məsələyə toxunmaq istərdim. E, Prezident Eləliyev də müsahibədə məs e, maraqlı bir məqama toxunmuşdu və xüsusilə də e, həmin məcburi köçkünlərin bir sorğu keçirən onların e, geri dönüşü ilə bağlı e, fikirlərini öyrən görün onlar həqiqətən könüllü surətdə öz e, belə də torpaqlarına geri dönmək istəyirlərmi? E, təbii ki, bu istiqamətdə istəyir yerli icraici orqanlar, yerli icra hakimiyyətləri orqanları olsun, eyni zamanda millət vəkilləri də, hansı ki, həmin rayonun millət vəkilləri də və təbii ki, onlar üçün də əsas məsələlərdən biri vətəndaşlar arasında belə bir sorğuların keçirilməsi, onların müraciətlərinin dinlənilməsi və bu istiqamətdə onların geri dönüşü üçün hansısa e, belə də yardımların, yəni e, qayitmaq üçün onlara təklif və tövsiyələrin e, edilməsindən ibarətdir. Bax, Ağdamlılarda əsas e, niyə Ağdamlar deyirəm? Təbii ki, bizim digər rayonlarımızda da təbii bəlli məsələdir, məcburi köçkünlərimiz var və onların da e, geri qayıtma arzuları var. Siz tərəfdən məsəl üçün hansı addımlar atılır mı ki, məsəl üçün həmin şəxslərlə bir ünsiyyət olunsun, görüşülsün, görüşlər keçirilsin. İstər e, rayon icra hakimət səviyyəsində, istər e, millət vəkili səviyyəsində ki, onların e, geri qayıdışla bağlı təkliflər müzakir olunsun, hökumətə təqdim olunsun ki, bəli, məsələn, Ağdam rayonunda nə qədər e, sakin var və onlar e, neçə nə qədəri belə deyək, geri dönmək istəyir. Bilirsiniz, əslində cənab prezidentin ə, keçmiş məcburi köçkünlər arasından sorğu keçirilməsi ilə bağlı fikrinin mənası tamamilə başqa idi. Bu heç də o anlama gəlmir ki, bizim insanlarımız, yəni o ə, Qəsd edilmiş torpaqlarda olan insanlarımız geri qayıtmaq istəmidir. Xeyr, bu belə deyil. Əgər diqqət yetirsə görək ki, e, cənab prezident orada bir neçə bənd sadaladı. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, bayaq o ingilis lordunu söylənilən fikrin davamıdır bu. Hər bir insan geri qayıtmaq istəyir. Amma 30 il müddət keçibdi. Neçə yeni nəsil yaranıbdı. E, və Şuşada öz nitqində də janab prezident qeyd etdi ki, 10 yaşı olanların artıq 27-30 yaşı var. Onların artıq özlərinin övladları var. Bəzilərinin isə o vaxtda gənc idilər, övladları, o övladların artıq övladları. Yəni ailələr böyüyüb və Böyüyü. bunların sayı artıbdı. Yəni geri qaydarkən biz yalnız 90-93-cü illərdə oranı tərk etmiş insanları nəzərə almalı deyilik. Onların böyümüş ailələrini Onların sayı nə qədərdir? Ehtiyac nə qədərdir? Və onların bəziləri bir yerdə yaşayır, bəziləri ayrı təsərrüfatlardılar. Əgər onlar istəyirlərsə ki, bir yerdə yaşasınlar, bu təmin edilməlidir. Yoxsə onlar ayrı təsərrüfat görmürsə, bu da başqacür təmin edilməlidir. İnsanların müəyyən peşələri var. Və o peşələrə uyğun da şəhərlərdə və qəsəbələrdə iş yerləri yaradılmalıdır. Kimisikən təsərrüfatlə məşğul olmaq istəyəcək, kimisincə sənətlə məşğul olmaq istəyəcək. Kimisə zavod və fabriklərdə çalışmaq istəyəcək. Çünki bu dövr ərzində elə təkcə ə, işqaldan azad edilmiş torpaqlarımızdan vaxt ilə məcburi köçkün düşmüş insanlarımızın böyük bir əksəriyyəti, xüsusilə də gənclər xarici ölkələrdə və Azərbaycanın ali məktəblərində çox yüksək böyük peşələrə sahib olublar. Yüksək texnologiyalar sahəsində onların bir çoxu artıq çalışırlar. Və bu baxımdan da bu sorğunun keçirilməsin çox dərin məzmunu var və eyni zamanda bu dünya bir mesajdır. Baqıları Ağdamı mən təsadüfən misal gətirmədim ki, 25 min əhali yaşayırdı, amma ağdamların istəyi ilə cənab prezident təşkil ilə Ağdamın işğal altında olmayan ərazisində 18 yeni qəsəbənin tikilməsi üçün tapşırıq verdi. Yəni bu insanların istəyi ki, onlar o kəndlərdə yaşamırdılar, amma öz kəndlərinə, şəhərə daha da yaxın olmaq üçün Bakıda da qala bilərdilər, Sumqayıtda da Gəncə, amma yenə də Ağdamı istərdilər. 18 qəsəbə tikildi. Eyni zamanda Füzulinin işğal altında olmayan ərazisində nə qədər qəsəbələr tikilibdi və o insanlar da o istəy ilə və orada təkcə Füzulilər değildi. Orda eyni zamanda Zəngiləndən, Qubadlıdan, Cəbrayıldan, Laçından olan insanlar da o yaxın yerlərə köçmək istərdilər o qəsəbələrə. Çünki hər bir addım onları dovuma torpağa yaxınlaşdırırdı. Və o qəsəblərə tikiləndə bunun fəlsəfəsi belə idi ki, biz dünyaya və işğalçı Ermənistanə göstəririk ki, bu torpaqlar sizin deyil. Biz qaydırırıq, addım-addım qaydırırıq. Sülh yolu ilə qaydırırıq. Gözəl kəndlər, qəsəblər tikməklə qaydırırıq. Əgər siz istəyirsəz bizimlə qonşuluq edəsiniz, istəyirsiz ki, sülh şəraitinə yaşayasınız, siz də tərəqqiyə, inkişafa nail olasınız, onda işğalçılıqdan əl çəkmək lazımdır, Azərbaycan torpaqlarından çıxmaq lazımdır və Azərbaycanın ərazi bütövlüyünü təmin etdikdən sonra biz qarşılıqlı qonşuluq münasibətlərinə başlaya bilərik. Çox təəssüf ki, bu belə olmadı, amma bu günləri Azərbaycan bilavasitə bu qurucu işlərin davam etdirir və təsadüf deyil ki, 2021-ci ili e, cənab prezident, böyük Azərbaycan şairi Nizami Gəncəvinin ili elan etdi. Bunun çox böyük siyasi mənası var. Çünki Nizami Gəncəvi bizim tariximizdən xəbər verir. Görün Neçənə əsərə biz gəlib çıxırıq. Ermənistan göstərsin ki və Ermənistan hava dalaları göstərsə o qədim dırnaq arası xalqın Nizami Gəncəvi kimi o əsərdə bir və ya hətta ondan sonrakı əsərdə belə bir dahi şairi varmı? Elə bir alimləri varmı? Əlbəttə yoxdur. Niyə yoxdur? Çünki bunun heç dövləti olmayıbdı. Bunun heç bir böyük bir mədəniyyəti də olmayıbdı sadəcə olaraq onların havadarları müəyyən məqsədlərə nail olmaq üçün miflər yaradıblar. Və o miflər nəticəsində də şübhəsiz ki böyük erməni xəstəliyi deyilən bir fenomen də meydana çıxıbdı və onlar da bu xulyalarla yaşayırlar. Xulyə isə heç vaq arzu deyil, istəy də o gerçəkləşə bilməz. O bir xəstəliyin nəticəsidir. Bu baxımdan bu günləri Azərbaycan atlı adamlar və bu il yanvarın 11-də Moskvada üçtərəfli yeni bir bəyanatın imzalanması, kommunikasiya xətlərinin açılması, ticarət əlaqələrinin bərpa edilməsi, eyni zamanda sərhədlərin açılması bu olduqca böyük bir inkişafın və Azərbaycan artıq münaqişəni uzaq keçmişdə qoyduğunu, yalnız gələcəyə baxdığını, artıq müstəqil dövlət kimi öz ərazi bütövlüyü və suverenliyini bərpa etmiş bir ölkə kimi daha geniş miqyasa çıxmasını və qonşularının da bu inkişafa qoşulmasını təklif etməsindən xəbər verir. Bir məsələni də mən xüsusi qeyd etmək istərdim ki, bizim axı qayıdışımız təkcə bu 7 rayona olmayacaqdı. Bizim qayıdışımız eyni zamanda Xankəndinə olacaqdı. Xankəndə də ətrafındakı bizim kəndlərimiz olacaqdı, Xocalıya olacaqdı, Ağdəriyə olacaqdı. Gülyata can yataq, bu kəndlərin hamısını biz sadalaya bilərik. Kərgicahan bütün bunların hamısını biz qaytaracağıq, amma biz necə qaytaracağıq? Biz əsl bu yerlərin sahibi kimi və bütün təhlükəsizlik tədbirlərini görərək və dünyaya da nümayiş etdirərək Azərbaycan sülhpərvər və eyni zamanda tərəqqinin tərəfdarı olan və bunu təmin edə biləcək bir ölkədir. Ona görə də hesab edirəm ki, bu işlər çox sürətlə davam etdiriləcəkdir və müəyyən xarici şirkətlərlə də danışıqlar da aparılıbdı. Bilirsiniz ki, artıq enerji sahəsində yolların çəkilməsində, yeni infrastruktur yaradılmasında Türkiyənin, İtaliyanın və bir çox digər bizə dost olan və yalnız həqiqətin, ədalətin tərəfində olan ölkələr də bir yerdə iş görəcək. Bunun da bir əramzi mənası var. Çünki <coughs> Azərbaycan daimi göstərmək istəyir ki, biz ədalətin yanındayıq. Biz xeyirxahlığın yanındayıq, biz sülhün yanındayıq. Biz yalanın, əyirin yanında ola bilmərik. Biz ədalətsizliyin yanında ola bilmərik. Biz daim ədalətlərlə əlaqələrimizi quracağıq, bu əlaqələri inşaf etdirəcək. Azərbaycan dövləti ədalətin tərəfindədir, çünki bu günləri Azərbaycan dünya multikulturalizm nümunəsi olan bir ölkədir. Və eyni zamanda e həm mədəniyyətlərin həm də dinlərin kəsişməsində yerləşən təkcə dövlət deyil, bunların dialoqunu təşkil edən bir dövlətdir. Bilirsiniz ki, Azərbaycanda həm mədəniyyətlə bağlı həm də e, dini münasibətlərlə bax çox böyük beynalaxaq forumlar keçirilibdi və bu forumların hər birində də bir daha dünyaya Azərbaycan göstərib ki, Azərbaycan sülhpərvərdir, tolerantdır. Amma bu elə demək deyil ki, Azərbaycan öz milli mənəvi dəyərlərlə geri çəkiləcək. Bu heç vaxt olmayacaq. Tarixin süzgəcindən keçib gəlmiş, əsrlər boyu qoruyub saxladığımız adət-ənəmlərimizə sadiq qalaraq biz daha görkşək inkişaf etmiş bir demokratik hüququ dövlət qururuq və heç kim də bu yoldan bizi yayındıra bilməz. Bir məsələyə də mən diqqət çəkim çox vaxtınızı almayım. Qısa bir müddət üçün sülhün qorunması və burada tərəfsizliyi saxlamaq üçün gəlmiş Rusiya sürməranlarının missiyasına. Bəzən bununla bağlı müəyyən fikirlər səslənir. Mən düşünürəm ki, istər Rusiya dövləti, istər də onların burada yerləşdirdiyi Azərbaycanın məsruiyyəti ilə yerləşdirdiyi və müəyyən müddətə yerləşdirilən sülh məramları çox yaxşı anlayırlar ki, onların yerləşdirdiyi ərazi Azərbaycan dövlətinin ərazisidir. Azərbaycanın burada suveren hüquqları var və Azərbaycanın icazəsi olmadan heç bir xarici dövlətin vətəndaşı nə də bir etkilisi ora səfər edə bilməz və bununla bağlı Azərbaycan tərəfi sonuncu xəbərdarlığını etdi və 11 yanvarda Moskvada keçirilən görüşdə də bunu etdi və düşünürəm ki, bu məsələlər də qısa zamanda gözdən keçəcək. Vətəmməzə təşəkkür edirəm ətraflı müzakirə üçün və verilişin əvvəlində də mən vurulmuşdum Müzaffər Ali baş komandanın rəhbərliyi altında Torpaqlarımız işğaldan azad olundu və onun səyi nəticəsində Azərbaycan mədəniyyəti Qarabağa böyük qayıdış elədi. Gerdə isə insanların qayıdışı qalıb. İnşallah zaman-zaman biz bunu da e, reallıqları görəcəyik. Bir də sizə təşəkkür edirəm. Gəldik ki, Real Interviewda millət vəkili Bəxtiyar Əliyevlə Qarabağa böyük qayıdışı müzakirə edirdik. Bizdən hələlik bu qədər. Sizlər real izləməyə davam eləyin.